Salam, xoş gördük hörmətli tamaşaçılar. Canlı həkim qəbulundayıq. Daha doğrusu siz canlı həkim qəbulundasınız. İstədiyiniz həkimləri, hansına ki sizin suallarınız həftə ərzində toplanır, biz studiyamıza dəvət edirik və sizə onlara evinizdən çıxmadan qəbullarına düşmək imkanı yaradırıq. Bugün çox maraqlı qonağımız var. Bilirəm ki, hər biriniz, mən çalışıram bunu etməyim, amma bugünkü proqramdan sonra yəni məsləhətləri alıb onu mən də edəcəm. Cürbəcür otlardan müalicə üçün istifadə edirsiniz. Bu otlarla müalicə ilə məşğul olan insana fitoterapevt deyirlər. Fitoterapevt, həkim fitoterapevt, bioloji təbabət klinikasının həkimi Əli Zərbəliyev bugün qonağımızdır və qəribədir ki, bu doktoru bir sözü ilə hamı yadında saxlayıb, o biraz belə elə bil ki, sizin üzlərinizə yapışıb doktor. Əvvələ xoş gəlmisiniz. Xoş gəldim. Doktor demişdi ki, şokoladlarda tarakan tozu var, onu yemeyin. Bu söz trend oldu, yəni bütün respublikaya yayıldı. İndi mən bunu dəqiqləşdirəcəm, görəm, mən yediyim şokoladlarda bu toz varmı? Halbuki düşünmürəm, tarakanları bir-bir tutub, onların tozunu şokolada səpsinlər. Məndə bu iddia biraz belə şübhə yaratmışdı. Yenə də Baku City Hospitalın sponsorluğu ilə baxırsınız bu proqrama. Suallarınızı ekranda yazılan telefon nömrəsinin WhatsApp-ına ünvanlaya bilərsiniz, yaza bilərsiniz. Zəng edə bilərsiniz. Həm də bütün sosial şəbəkələrdə proqramımız canlı olaraq yayımlanır. Suallarınızı həmin sosial şəbəkələrin altından da yaza bilərsiniz. Hamısına doktora cavablanması üçün müraciət edəcəm. Hamı bütün sualları verəcəm. Artıq bəzi suallar var. Yəni siz studiyaya gəlməmişdən qabaq suallar gəlib. Yenə də bu şokolad tozu nə məsələsi idi? Daha doğrusu tarakan tozu. Tarakan tozu elə bir məsələdir ki, çox insanlar hətta məni yolda da saxlayıb soruşur ki, doktor, doğrudanmı içində tarakan var? Təkcə tarakan deyil. Bütün həşəratlar ola bilər içində. Keçən dəfə dediyimiz kimi, tropik ölkələrdir və bu ölkələr, belə deyək, higiyenaya çox da riayət etməyən ölkələrdə yetişdirilir kakaolar. Kakao toxumlarının hamısını bir yerə yığdıqları zaman, onun arasında hətta kakaonun özün yiyən xüsusi tarakan növləri belə var. Bunun içində həşəratlar da olur, hörümçəklər də olur, digər ümumiyyətlə böcəklər deyil. Tarakan dediniz ki, daha qorxulu olsun da, yəni cürbəcür həşərat ola bilər. Cürbəcür həşəratlar olur. Bizim yəni sevmədiyimiz həşərat tarakan olduğu üçün, yəni ondan irəli gəlmişiz. Bəli, amma əsas miqdarda tarakan olur ona görə. Və bu həşəratlar toxumların arasında qalır. Onlar qurulduğu zaman, üyüdüldüyü zaman əlbəttə ki, üzə çıxan bir neçə, belə deyək də, həşəratlar oradan qovulur. Amma ki, arasında çoxlu həşərat olur ki, onlar görmürlər və üyüdəndə o həşəratlarla bir yerdə üyüdürlər. Sizin bilirsiniz də bu iddianıza nə qədər şərh yazıblar. Orada statistika vardı, onu görmək istərdim. Bir milyondan çox insan bunu görüb, indi bilmirəm, şokolad satanların, şokolad istehsal edənlərin vəziyyəti necədir, sizə müraciət etməyiblər. Yəni, bu iddianı gələr çəkin ki, biz Azərbaycanda da var şokolad fabrikləri, çoxdur, onların da şokoladları çox populyardır. Bəs o videoya mən də baxmaq istəyirəm, mən görməmişəm, sosial şəbəkədən görmüşəm ancaq. Şokoladların içində tarakan toz olduğunu bilirdinizmi? Əminəm ki, mənim kimi bir çoxlarınız sizdə çox şokolad sevirsiniz və heç olmasa gündə bir dəfə istifadə eləməsəz mümkün deyil. Amma təəssüflər olsun ki, mən də sizin kimi bugün bunu bilmişəm. Gəlin birlikdə baxaq görək, həkim nə deyir və bundan sonra yenə şokolad yiyəcəkmi? Bizə gələn şokoladlar əvvəlcə kakao tozun olur əlbəttə ki. Kakao tozun Afrikada, Amerikada və digər ölkələrdə yetişdirirlər. Orada belə bir şeylər baş verir ki, o kakao dənələrin, toxumların bir yerə yığdıqları zaman aralarında fərqli həşəratlar olur. Və hətta GOST dediyimiz, yəni icazə belə deyək də, normativ dokumentasiyada, bu Rusiyada belədir. Kakao tozunu 8%-nə qədər tarakan içərmə icazəsi var. Yəni, bu nə deməkdir? Bu o deməkdir ki, hər 100 qram kakao tozunun içində 8 qrama qədər tarakan ola bilər. Yəni, uydurmuş tarakan. Demək, siz səhər verilişində bu haqda bildirmişsiniz, sonra xəbər düzəldə bilər, sonra 1 milyon adam buna baxıb və bilmirəm, indi şokolad yeyirlər, yemirlər. Mən doktorun gözünün qabağında elə burada şokoladla çay içdim. Görün, mənə də qorxuza biləcəkmi? Təhlükə yoxdur. Niyə təhlükə yoxdur? Çünki şokoladın deyil,
kakao tozunun tərkibində bu böcəklər var. Onların da faizi 5-8% arası olur. İndi gəlin sayaq ki, bir şokolad adətən bizim insanlar daha çox südlü şokolad sevir. Onun da tərkibində kakao tozu 40-50% qədər olur ya olmur, bəlkə də 30% da olur. Yəni acı şokolad yeyirlər. İndi daha çox bu dieta saxlayan xanımlar, sanki mən acı şokolad yeyirəm, bu mənə bir acı şokolad yeyənlərin miqdarı məsəl üçün olur tərkibində 70-80% qədər. Yenə də biz faizlə ölçüb baxsaq, görəcək ki, bir plitka ümumən bir bütöv plitka şokoladın tərkibində 1 ya 2 qram böcək tozu ya olacaq, ya olmayacaq. Bu da insan orqanizmi üçün heç bir zərər daşıya bilməz. Amma nə edə bilər? Belə bir araşdırılmalar vardır ki, bəzi insanların şokoladlara allergiyası var. Bildiyimiz kimi, şirniyyata yoxdur, yalnız şokolada allergiyası var. Əslində, ola bilər ki, belə bir mümkünyyət var. O insanların şokolada allergiyası yoxdur, amma şokoladın tərkibində olan böcəklərin o üyüdülmüş hallarına qarşı, onların o zülallarına, birləşmələrinə, əsasən ikitinə qarşı allergiyası olan insanlar ola bilir səhvən. Elə insan var ki, südlü belə deyək, şokoladların bir neçə növün yoxluyor, bəzilərinin allergiyası var, bəzilərinin allergiyası yoxdur. Burada artıq tərkibdə olan o böcəklər bir rol oynaya bilər. Digər heç bir təhlükəsi yoxdur. Doktor, çox güman ki, yediyimiz bir çox şeyin içində, yəni həmişə bu məşhur bir söz var, yemeyin bu kalbasanı, içində, bilmirəm, siçandan tutmuş, kalbasa sexləri doludur siçandan, bilmirəm, siçovullar var, onu yeyirsiniz. Kalbasa sexində olmuşam, yəni müasir kalbasa sexlərində, mən siçan siçovulu görməmişəm, nə ətidir bilinmir, bunu yemək ümumiyyətlə düzgündürmü? Kalbasa, keyfiyyətli kalbasanın heç bir ziyanı yoxdur, az bir miqdarda. Biz bilməliyik ki, yenə də kalbasa çox miqdarda hər şey kimi ziyan ola bilər. Çünki tərkibində təkcə ət yoxdur. Onun aromatizatorları var, rəng qatan maddələri var, turşuluğu regulyasiya edən stabilizator, antioksidantlar və digər maddələr qata bilirlər. Bunlar çox miqdarda insan bədəninə pis reaksiya verə bilər. Amma normal bir miqdarda yesək, günə belə deyək, 2-3, bəlkə bir 5 dilim yesək kalbasa, heç bir ziyan eləməz insan bədəninə. Doktor, bax, fitoterapevt deyirik, yəni aydındır ki, fito, yəni, otlardan gedir söhbət. Hansı xəstəlikləri müalicə eləyirsiniz? Biz bioloji təbabət klinikasında inteqrativ təbabətin bütün metodlarını istifadə edərək, əslində, hər cür xəstəliyi müalicə edirik. Bura əsasən digər həkimlərin imtina etdiyi, müalicə edə bilmədiyi xəstələri biz götürürük. Məsəl üçün? Məsəl üçün, ağır xroniki xəstəliklər. Bura şəkərli diabet, birinci, ikinci növ, gluten içərməməzliyi, çölyak dediyimiz, digər xroniki ağrılar, xroniki qastritlər və əslində saymaqla bitməz. Yəni, fitoterapiya ümumən elə bir yöndür ki, həkim fitoterapevt, həkim gastroenterologla bir yerdə bütün gastroenteroloji xəstəlikləri müalicə edə bilər. Hepatologla bir yerdə bütün hepatologiya aid olan müalicələr, oftalmologla bir yerdə bütün oftalmologiyanı. Yəni, həkim fitoterapevtin əlində bitkilər var. Bu bitkilər yüzlərləndir. Bəzi ölkələrdə, böyük bazaları olan ölkələrdə minlərlə bitki var. Hardan alırsınız o bitkiləri? Məsələn, bizim ölkədə yetişənlər... Tamam, yəni yəqin ki, artıq xaricdən də idxal edirsiniz. Bunu hansısa bir dərman formasında idxal edirsiniz, yoxsa belə bitki formasında? Biz çalışırıq ki, özümüz yığaq, əlbəttə ki. Özümüz yığdığımız, özümüz qayda qanuna uyğun olaraq qurutduğumuz bitkilər daha keyfiyyətli olur. Çünki bitkilərin, ümumiyyətlə, dərman maddələrinin yığılma və qurudulma ayrı bir elmdir. O elmi bilmək lazımdır. Bizim ölkədə yetişməyən bitkiləri isə biz Rusiyadan, Ukraynadan, Belarusiyadan, quru ekstraktları Çindən, Amerikadan, yəni bütün dünyadan hər xəstəyə uyğun olaraq biz gətirə bilərik. Onun dərmanı var. Yəni, hər xəstəliyin dərmanı var. Allah dünyanı belə yaradır. Ağlımızda o Ögeyana filmi qalıb, o it burnu toplamağa dağa çıxan İsmail. Ümumiyyətlə, bizim ölkədə hansı bitkilər daha müalicəvidir? Yəni, hansıları yıxsınlar? İndi nənələr, babalar bilirdi bəlkə. Müasir nəsil onu o qədər də bilmir. Hə, adlarını bəziləri çoban yastığıdır, bilmirəm, şafeduları bilirlər, amma harada yetişir, haradan yıxsınlar, yığmasınlar. Ümumiyyətlə, nə tövsiyə edə bilərsiniz bundan bağlı? Ən gözəl əlbəttə ki, müalicəvi bitkilərdən biri olan kəklikotudur. Çünki bizim ölkədə bir neçə yerdə kəklikotlar bitir, fərqli kəklikotlar. Əsas Naxçıvan kəklikotusu var, Orduvat kəklikotusu var. Biz istifadə edərkən görmüşük ki,
Fərqli bölgələrdə yetişən, məsəl üçün, kəkliotu fərqli xəstəliklərə daha yaxşı təsir edə bilir. Məsələn, uşaqlıqda o kəkliotunu Qarabağ bölgəsində, Şuşa dağlarında çox yığılmışam. Çox gözəl qoxusu var. Naxçıvan kəkliotusunda sanki limonla qarışdırırlar. Bəli, məsələn, elə bir qoxusu var. Bu fərqlər nədədir? Bir də bir fikir də var ki, elə bu məşhur kəkliotu ilə bağlı. Çünki hər birimiz bir çay içməyə gedəndə soruşurlar ki, kəkliotulu olsun mu, çay olmasın mı? Və diqqət etmişəm, bəzi kişilər düşünürlər ki, kişilərə bu kəkliotu ziyandır. Kəkliotu kişilərə ziyan deyil, amma kəkliotunun nəyə ziyanı var? Daim olaraq kəkliotu içəriksə, hər gün dəmləyib içəriksə, bizdə xroniki öskürək olacaq, quru öskürək. Mən hətta belə bir çoxlu insan görmüşəm ki, quru öskürəkləri var, etiologiyası bilinmir, yəni səbəbi bilinmir bu xəstələr niyə öskürür. Dərinə baxanda artıq bilirəm ki, bu insanlara sorurum, çay nəyinə içirsiniz? Hər dəfə kəkliotu qatıram. Kəkliotu çox güclü öskürək əleyhinə bir effekti vardır. Ona görə öskürək zamanı biz istifadə ediriksə, bəlləm gətirici effekt göstərir. Normal zamanda biz kəkliotunu istifadə ediriksə, bizim ağciyərlərimizdə qıcıqlanma verir və biz xroniki olaraq öskürürük. Xəstələrdə hətta xroniki faringitə qədər görünə bilir. Amma kişilərə heç bir ziyanı yoxdur. Əsas ziyanı budur. Yəni, öskürəklə bağlı, digər məsələlərə bir zərəri yoxdur, özlərdə çıxar basınlar. Yox, çox da gözəl və unikal bir bitkidir, məsəl üçün. Bir nömrəli gözlüyün dərmanıdır. Konyuktivit olduğu zamanı, gözdə iltihab olduğu zamanı kəkliotun dəmləyib, gözə töküb, damızdırıb və yumaq olar. Ani həm ağrını kəsir, həm spazmanı götürür, həm iltihabı aradan götürür. Mədə, bağırsaq ağrılar zamanı istifadə eləmək olar, yaraları yumaq olar. Yəni, unikal bir bitkidir. Bir də hamımız o türk seriallarına falan baxırıq, orada belə bir şey baş verməmiş, nanə limon dəmləyirlər. Bu nanə limonun nə kimi müalicəvi effekti var? Nanə, limon çox gözəl mədə bağırsağıdan spazmı götürür. Amma burada onu qeyd etmək lazımdır ki, yeyinti nanəsi ilə tibbi nanə eyni deyil. Var adi bildiyimiz nanə, biz onu yeməklərə qatırıq. Onun efir yağının tərkibində, belə deyək, əsas təsir edən maddə mentoldur, təmiz mentol. Bu, adi efir yağında çox da böyük bir miqdarda deyil. Amma menta piperita dediyimiz istiotlu nanə, bunun tərkibində bu artıq xüsusi çıxardılmış və kultivasiya edilmiş bir bitkidir. Onun efir yağının tərkibində 80%-ə qədər təmiz metanol var. Ona görə onun spazmolitik effekti, ağrı kəsici effekti, kök aradan qaldıran və sakitləşdirici effektləri daha çox görünür. Yəni, yeyinti nanəsi hər gün dəmlədildiyi zaman belə limonla bir yerdə bir ziyana verə bilməz. Amma nanə çox uzun müddətdən sonra, yaxlaşıq 3 ay istifadə etdikdən sonra gündəlik güclü sidik qovucu effekt verə bilər. Yəni, nanənin əks təsiri sadəcə budur. Doktor, elə burada bir sual da var. Düzdür, bunu fitoterapevt həkimimiz, yəni nutrisiolog deyil, belə deyək, daha çox qida ilə bağlı deyil, amma yenə də bunu cavablandıraq. Daha çox bu yəqin ki, o küçədə alınma piraşkilərdən gedir söhbət, deyirlər ki, bunu təkrar yağda çox qızardılar. Ümumiyyətlə, mən sizdən soruşacağım ki, bu zeytun yağı mı, günə baxan yağı mı, yəni daha çox istifadə olunan, tamam, hamımız bilir ki, bu palma yağı çox zərərlidir. Ümumiyyətlə, bu bitkilərdən alınan yağlardan hansını tövsiyə edərsiniz? Qızardma üçün ancaq günə baxan və yaxud kukuruz yağları istifadə edə bilərik. Zeytun yağın qızdırmaq olmaz, qəti şəkildə qadağandır. Çünki biz görürük əslində, hətta Michelin ulduzu almış bərk, yəni öndə gedən restoranlar hətta Avropada fransız, məsəl üçün, kuxnasında istifadə olunur. Bütün hər şey zeytun yağında qızardırlar. Biz bilməliyik ki, zeytun yağının tərkibində çoxlu miqdarda, digər yağlara nisbətən çoxlu miqdarda vitaminlər var. Çoxlu miqdarda bioloji aktiv birləşmələr var və doymamış yağlar var. Bunlar termiki abrabotka keçdiyi zaman, onları bişirəndə belə deyək, biz onları bişirdiyimiz zaman həmən bu vitaminlər tam əksinə çevrilir.
onlar pozulur və artıq özləri kanserogen effekt verə bilər. Ona görə biz qızartmaq istəyiriksə, şit yağ deyil, zeytun yağı deyil, günəbaxan və yaxud quruz yağında qızarda bilərik. Əgər biz yemək istəyiriksə, qarğıdalı bir də günəbaxan. Əgər biz salatlarımıza qatmaq istəyiriksə və yaxud isti bir şey etməyəcəyiksə, o zaman zeytun yağı nömrə bir də əlbəttə ki. Zeytun yağı, badəm yağı da istifadə edə bilərik və digər orada fərqli yağlarımız var. Bəs nehrə yağı ilə kərə yağına münasibətiniz necədir? Çox gözəl. Çox gözəldir. Normasını bilsək. Bu yağlarda yeməkləri çox qızartmaq olmaz. Çünki o, belə deyək, bitkilərdən fərqli olaraq canlıdan alınan yağın tərkibində çoxlu miqdarda zülallar var və onun kimyavi tərkibi tamam fərqlidir yağlardan başqa olaraq. O, güclü termik təsir görsə, daha da güclü kanserogen effekt verə bilər. Çünki bir dəfədən heç nə olmayacaq, bir həftədən də heç nə olmayacaq. Amma xroniki olaraq biz bu kanserogen effektləri bədənimizə yıxsaq, elə bir effektə gətirib çıxarda biləcək. Doktor, bir şey deyim. Məsələn, dədə-babalarımız dağda yaşayan insanlar ömür bu, bunlar nehrə yağı ilə qidalanıblar, qoyun əti ilə qidalanıblar. Yəni, mən öz zonumuzu hələ nəzərdə tuturam. Yəni, bir çıxmasın belə bu... Biz yediyimiz şeylərdən onlar daha sağlam və daha gümrah olublar. Bəs nəyə görə biz deyirik ki, bu ay çox istifadə eləsəz, bu yaxşı deyil, bu belədir, bu elədir. Niyə? Bizim ulu babalarımız, şəxsən mənim özümdə, o hətta nehrə yağında nəsə qızardıb, yumurta pişirib belə deyək, yiyəndən sonra bizdən fərqli olaraq çıxırdılar, başlayırdılar işləməyə. Onlar günəşin altında D vitamini qəbul edərək, təmiz hava ilə nəfəs alaraq, təmiz pendir, təmiz şor yeyiblər, bağda yetişən göyərti yığıb yeyiblər, həmən nanəni öz bağlarından yığıb yeyiblər və bu yağdan gələn zərəri bir neçə yöndən gələn xeyirlə ört-bastır ediblər. Ona görə onlar patoloji bir effekt görmürlər. Amma biz görürük, niyə? Çünki bir şəhərdə yaşayırıq. Oturaq həyat tərzi. Oturaq həyat tərzi yaşayırıq və bizim stolumuzda olan yeməklər haradan gəlib, harada yetişib, dəqiq bilinmir. Belə bir sual var. Deyir, mən mağaza çörəyi yiyəndə mədəm şişir, köpürəm, evdə bişmiş çörəkdən olmur. Bu nədən ola bilər? Ola bilər ki, mağaza çörəyinin növünə baxır əlbəttə ki. Demək, mağaza çörəyinin tərkibində elə bir maddələr, qatqılar var ki, sizə pis reaksiya verir. Bu, termofil drojların artıq miqdarı ola bilər, şəkərin artıq miqdarı ola bilər və yaxud unun özünün belə deyək, keyfiyyətin artırmaq üçün una qatılan xüsusi qarışımlar var ki, unun köpməsi artsın, unun keyfiyyəti artsın, belə deyək, az miqdarda undan daha çox xəmir çıxsın, daha çox şey pişirilsin deyə, kündələr daha çox alınsın deyə. Demək, hansısa o maddələrdən birindən sizin bədəniniz pis bir reaksiya verir və metabolik pozuntu olduğu üçün belə köpmə bir effekt görürsünüz. Yəni, una da nəsə qatırlar? Hər şeyə qatırlar. Hər şeyə qatırlar. Biz elə bir dövrdə yaşayırıq. Bizim kimyasal biliklərimiz o qədər öndədir ki, biz hər şeyin dadın düzəldə bilərik. İnanın, dəmirdən tutmuş, kreslonun dadından tutmuş, tərkibinə heç bir qarğıdalı qatmayıb, amma qarğıdalı dadı verən kimyavi maddələrimiz var əlimizdə. Ona görə biz, belə deyək, əsasən də qida elə bir şeydir ki, qidanı düzəldəndə əsasən fikirləşirlər ki, qida gec pozulsun, qida, logistika zamanı, daşıdığımız zaman yaxşı qalsın, xarab olmasın. Qidanın özünün yaxşı keyfiyyətdə olması haqqında çox az insan düşünür. Və burada da bir maraqlı bir an var ki, qidamızın keyfiyyəti onsuz da düşüktür. Niyə? Yeni sort turplar, yeni sort xiyar, yeni sort pomidor, bunlar hamısı 100 il əvvələ biz baxsaq, görəcək ki, yeni sortların tərkibləri əvvələ nisbətən 20-30%-ə qədər az miqdarda mikromakroelement, az miqdarda vitamin içərir. Niyə? Çünki normalda 40 günə yetişməli olan turp deyil, insanlar kultivasiya edib 17 günə yetişən turp növü düzəldiblər. Və burada bir sual çıxır ortalığa ki, 17 gün ərzində bu turp özünə torpaqdan hansı mikromakroelementi canına çəkə biləcək ki, o mikromakroelementi mən də turpla bir yerdə qəbul edim. Və bu, bütün qidalara aiddir. Çünki bütün yeni kultivasiya olunmuş meyvələrimiz, tərəvəzlərimiz
bizi düşünerek olunmuyor. Onlar onun mikro makro element terkibli, biyokimyavi terkibinin düşünerek olunmuyor. Sadece olarak belə deyək, keyfiyyət baxımından, geç pozulmaması baxımından və digər baxımından nəzər olaraq keçinir, olunub kultivasiya. Məsəl üçün belə bir araşdırma var ki, əslində bir faktdır ki, GMO dediyimiz, genlə modifisirvınlı produktu. HMO-larda biz nə görürük? Götürürlər çayda yaşayan xərçəngin genin və qatırlar qarğıdalıya. Xromosom olaraq, bəli, bu artıq genetika, xromosomlarda DNT-ni qırırlar, DNT-nin qarğıdalının soyuğa dözümlülük cavab verən DNT hissəsini kəsib götürüb, ora çay xərçənginin DNT-nin soyuğa dözümlülük genini qoyurlar, bitişdirirlər. Buradan yeni sort qarğıdalı çıxır və bu sort qarğıdalı daha şaxtaya dözümlü olur, daha da soyuq ərazilərdə o qarğıdalını yetişdirmək olur. Yəni bizim qidalarımız bu səviyyədədir. Qidalarımız. Məsələn, mən şəxsən indi xanımlıqda biz də marketə gedirik falan. Mən baxıram, tutaq ki, turşu alıram. Azərbaycan istehsalı, Almanya istehsalı, Türkiyə istehsalı, Rusiya istehsalı, hər hansı bir ölkənin istehsalı var. Mən çalışıram özümüzünkü seçim. Nəyə görə? Çünki düşünürəm ki, bu belə deyək də ən azı yaxındadır. Haradasa bunu istehsal eləyib, nə bilim, aylarla saxlayıb, sonra bura göndərməyiblər, üstünü oynamayıblar. Bilirəm, yəni indi at çəkmək istəmirəm. Bizim şirkətlər var. Mən bilirəm ki, kənddə insanlar ki, özləri yetişdirirlər və bununla dolanırlar. Müxtəlif zonaların insanlar, məsələn, xiyardır, yetişdirirlər və həmin fabrika satırlar. Özüm olmuşam həmin zavodlarda, görmüşəm ki, bizim məhsuldur. Bizim məhsul da onlar da orada ondan bu turşunu bağlayıb, xanımlar da orada və yaxud da hər hansı bir avtomatlaşdırılmış üsuldan bunu bizə mağazalara göndərirlər. Bu fərqlər varmı həqiqətən? Xarici mala mı üstünlük verək, yoxsa yerli mala mı? Yerli mala üstünlük verək. Əlbəttə ki, əgər seçim qarşısında oluruqsa, yerli mal xaricdən gələndən daha keyfiyyətlidirsə, yerli malı üstünlük verək, amma nəyə fikir verək? Əsasən də turşu zamanı və ümumiyyətcə konservaların bütün hamısına, konservləşdirilmiş bütün qidalara fikir verməliyik ki, bunlar nə zaman yetişib? Baxırıq ki, yığılma tarixi, hazırlanma tarixi əgər həmən o, belə deyək, qarğıdalıdırsa, xiyardırsa, pomidordursa, onun doğrudan da parnikdə yetişdirilməmiş, normalda yetişdirdiyi müddətdirmi, həmən aylarda mı bu bitki yığılıb, konservləşdiribsə? Deməli, bu ən keyfiyyətlidir. Yox, tam əksi bir ayda yığılıb, konservləşdiribsə, deməli, bu yığılıb, qurudulub, saxladılıb, sonra yenidən isladılıb, məsəl üçün, xiyarları helə edirlər. Bəzi xiyar turşuları var ki, onları bizdə deyil, çünki bizdə xiyarlarımız çoxdur, digər ölkələrdə kifayət qədər. Kəndlilərin məhsullarının bir hissəsi qalır, çünki artıq bu plan yerinə yetirilmiş olur. Digər ölkələrdə isə bu problem daha pisdir. Çünki onlarda yığırlar, qurudurlar, hətta aylarla, bəzən illərlə də saxlayıb, yenədən istadıb, yeni adnan istehsala bıraxırlar. Ona görə vaxta baxmaq lazımdır. Zaman çox önəmlidir. Bitkilərin yığılma zamanı. Burada belə bir sualı oxumuşdum. Soruşurlar ki, bu indi yeni bir trend var. Marketlərdə badamı və yaxud da başqa bitkilərin dərhal yağını çəkib verirlər. Yəni, bu yağlar təbiidirmi? Bunun bir ziyanı ola bilərmi? Ən gözəl. Ən gözəl yağdır. Əlbəttə, gözünüzün qabağında çəkilir, heç bir qatqısı yoxdur, soyuq sıxımdır. Bundan gözəl nə ola bilər? Bəs o badamın özü? Badamın özü də, yəni, ümumiyyətcə, təkcə badam deyil, hər şeyin. Yəni, deyək ki, soyuq sıxım gözünüzün qarşısında çəkilirsə çox gözəl, badam özü isə beynə çox gözəl təsir göstərir, amma badamı istatmaq lazımdır. İsti suda bir müddət istatmaq lazımdır, ondan sonra qəbul etdikdən sonra həm mikro-makro elementlərə çoxlu sayda kalsiumu var, məsəl üçün, badam südü də eləmək olur, kakao südündən və küncüt südündən bir yerdə qatışdırıb, həm dadlı bir içki eləyə bilərik, həm də ki, bizim gündəri təlaqlarımız, əlabət olan kalsiumu tamamilə ödəyə bilərik. Doktor, belə bir sual var. Anamın mədəsində yara var, həkimə getmək istəmir. Deyiblər, qırmızı kartof suyu iç. Bu kömək edərmi? Bir müddətlik kömək edər. Çünki kartof suyunun tərkibində kraxmal olacaq və belə deyək, kraxmal yaranın üstün örtüb, belə deyək,
alladıcı bir effekt göstərə bilər, amma tam da sağaldıcı bir effekt göstərmir. Biz helə xəstələrə baxır yara hansı səviyyədədir, situasiyanın ciddiliyinə baxır. Amma yüngül bir yara olsa belə, biz bağa yarpağının şirəsi ilə müalicə edə bilərik. Çox gözəl, böyük bağa yarpağının şirəsi. Burada əslində insanlar biraz çaşa bilər, çünki böyük bağa yarpağı var, lansetə bənzər bağa yarpağı var. Böyük bağa yarpağı, onun biz yığıb şirəsini çəkdiyimiz zaman, suyun içdiyimiz zaman, belə deyək, çox maraqlı effekti var. Yüksək olan mədə turşuluğun azaldır, aşağı olan mədə turşuluğun qaldırır. Yəni, belə stabilləşdirir. Bu, böyük bağa yarpağıya aiddir. Amma lansetə bənzər bağa yarpağını biz qəbul edəndə ancaq aşağı miqdarda olan turşuluğu qaldırır. Əgər insanda normal turşuluqdur və yaxud hiperatsidoz varsa, o daha da lansetə bənzər bağa yarpağını gətirib qəbul edəcək, onun turşuluğu daha da artacaq. Burada artıq o bağa yarpağların növləri baxır. Bu fitoterapevtin işidir. Yenə də həkimə müraciət etməsi daha məntiqlidir. Burada belə bir sual var. Əminəm, kişilərin əksəriyyəti elədir. Xanımlar bunu edəndə daha buna diqqət edirlər. Deyir, atam mağazaya gedəndə ən iri və ən parıldayan meyvələri alıb gətirir. Yəni, düşünür ki, bunun xarici görünüşü gözəldirsə, yəqin ki, bu daha yaxşıdır. Sizcə bu xaricdən gələn meyvələr zərərlidirmi? Ən iri və ən gözəl parıldayan meyvə o demək deyil ki, yaxşıdır. Ümumiyyətcə, yaxşı meyvəyə qurt düşür. Çünki yaxşı meyvə qurt bilir bizdən fərqli olaraq ki, hansı meyvə daha keyfiyyətlidir, başlayır onu yeməyə, başlayır onu. Şəxsən, mən özüm meyvə seçərkən eybəcər, qırağı, büzük, belə deyə qurtlanmış meyvələrdən seçirəm. Niyə? Çünki o təbiidir. Əgər biz görürük ki, bütün almalar polkada hamısı yan-bayan düz şəklində belə və yaxud piramida şəklində düzülübsə, bu nə deməkdir? Normal alma belə ola bilməz. Bu o deməkdir ki, bu süni hansısa kultivasiya edilmiş bir növdür və yaxud parnikdə yetişdirilmiş bir növdür. Burada ikinci bir anda var. Almaların və yaxud digər elə deyək, meyvələrin çoxsunun tərkibində vosk dediyimiz belə parafinə bənzər. Parafinə bənzər, bu meyvələr özləri bunu istehsal eləyir, özlərin qoruyurlar öz qatını belə. Qoruyurlar şaxtaya qarşı, həmən qurtlara qarşı qoruyur, amma insanlar nə edir? Sintetik parafindən və yaxud sintetik vosklardan istifadə edərək o meyvələri həmən sintetik şeyin örtür, parafinlərlə və digər vazelində ola bilər, parafində ola bilər, digər maddələrlə örtür və siz görürsünüz ki, çox gözəl bu alma parıldayır. Amma bıçaqla biz götürüb onu yüngülcə... Belə ağımtıl bir... Ağımtıl bir... Qat. Qat var. Bu nə deməkdir? Bu ağımtıl qat normada olmalıdır, amma çox az miqdardır. Əgər biz görürük, əməlli başlı şam kimi qaşıyanda tökülür və yaxud bunu necə yoxlamaq olar? Almanı qoyursunuz, üzərinə qaynar su tökürsünüz. Qaynar su tökəndə biz görürük ki, alma birdən-birə ağarır, sonra həmən o ağ qat əriyə-əriyə-əriyə tökülür. Demək, bunun tərkibinə sintetik bir qatıblar, bir vosk və yaxud farafin qatıblar. Bir dəfədən heç nə olmayacaq. Amma xroniki biz onu istifadə etsək, fəsadlara gətirib çıxarda bilər. Burada belə də bir an var ki, çox insan elə bilir ki, aldım, qabığını soydum, yedim. Biz bilməliyik ki, ümumiyyətcə, bütün meyvələrə və tərəvəzlərə aiddir ki, ən çox mikro-makroelement və ən çox vitamin qabıqdadır. Çünki qabığın bərk olması üçün, bayırdan gələn hər şeyə dözməsi üçün ona çoxlu miqdarda mikro-makroelement və vitamin lazımdır. Ona görə qabıqları soyub atmaqdansa, yaxşı meyvə seçin və yaxud tərəvə seçin, amma qabıqla yiyin. Çox məntiqlidir. Bir də bu yumurta məsələsi var. Bizimkilər kənd yumurtası, kənd yumurtası. Bəzən özüm diqqət etmişəm. Yəni, görürsünüz, yumurtanı palçığa bulayıb satırlar ki, bu kənd yumurtasıdır. Valla, mən kənddə çox olmuşam, yəni rayonda da çox olmuşam. Mən hələ o palçığın içində yumurtanı toyuq görməmişəm. Onlar yumurtanda yumurtaları belə gün kimi tərtəmiz olur. Bu da bir allanmadır. İnsanlar bilmək, bu marketingdir, bu nədir? Yəni, ümumiyyətlə, bu yumurtanın mağazadan alınanı, bu broilerdə istehsal olunanları, yoxsa bu yalancı, bu kənd yumurtaları doğruçusunu haradan alsınlar insanlar? Doğruçusun kənddə kimisə tapıb ondan alsınlar. Necə ki, biz özümüz məsəl üçün evdən helə edirik. Ən azından bilirik ki, həqiqətən bu insan kənddə yaşayır, özü üçün bir miqdar gətirir, ondan almaq olur. Düzdür, qiyməti baha olacaq. 2 dəfə qədər, məsəl üçün, bir yumurtanın qiyməti çox baha ola bilər kənd yumurtasının. Amma bir şəhər yumurtası alırıqsa, ən azından süni çirkləndirilməmişdən ala bilərik. Düz üstündə peçat da ola bilər, yazısı da, tarixi da ola bilər. Amma biz ən azından bilirik ki, bu şirkətdə, dəqiq şirkətdə yetişdirilib. Ən yalançı
belə deyək, kənd yumurta adıyla bizə satılmır. Üstünə çəkilib. Həqiqətən də elə bir şeylər, hətta internetdə videolar da var ki, insanlar palçıq da deyil, heç toyuğun nəcisini özün götürüb hazır üstünə yaxırlar, kənd yumurtası adıyla satırlar. Bir neçə eksperiment aparmışlar, görmüşlər ki, insanlar buna çox aldanır. Ona görə həqiqətən marketinqdir. İnsanlar belə hər şey düşünüb tapırlar da, kənd yumurtadırsa palçıqdadır bu yumurta. Demək belə anam gündəlik bir neçə bitkini qatıb çay dəmləyir. Özü içir, bizə də içirdir. Bu xeyirdir ya ziyandır. Demək bu çaya qatılan bitkilər. Bəziləri hə dərdi yaşıl çay içirik. Biz sanki belə də elitayıq, antiyeta saxlayırıq yaşıl çay. Dədə babamız sanki ancaq yaşıl çay içib. Amma bu çaya qatılan bitkilərdən nə qatılır? Mixəyə qatılırlar, qərənfil qatılırlar, bilmirəm nə qatılırlar. Bunların hansı yaxşıdır, hansı pisdir? Bayaq biraz kəklötü haqqında məlumat verdiniz. Bir də bunları qarışdırıb hamısını birdən qatmaq olar mı? Ədəvələrdə qatışdırıb qatmaqda bir ziyan yoxdur. Amma biz çaya digər bir bitki qatırıqsa, sırf bitki şəklində, ot şəklində və yaxud çiçək şəklində, məsəl üçün, orada dəqiq deyilməyib hansı bitkilər istifadə olunur. Yəni, bu, belə deyək, mən belə situasiyalarda adətən deyirəm ki, ən yaxşı effekt o olar ki, heç bir təsir göstərməz. Ən yaxşı effekt. Ən pis o effekt o ola bilər ki, normalda təhlükəsiz olan bitkilər bir-birlərinə reaksiyaya girib, sənə çox güclü zəhərlənmə, çox güclü bir toksik bir reaksiya verə bilər. Və bunun təhlükəsi nədir? Birinci həftədən gündəlik içsən, birinci həftədən effekt görməyəcəksən, ikinci həftənin ortasında görməyəcəksən, ikinci həftənin sonunda birdən-birə toksik bir reaksiya görəcəksən, halın pisləşə bilər. Ona görə o eləmək düzgün deyil. Bir də deyir ki, bizə içizdirir. Burada da bir an var ki, yaş həddi. Çox böyük rol oynayır yaş həddi. Bitkilərin əksəriyyətin, belə deyək də, professional fitoterapiya ilə tanış olmayan insanlar uşaqlara çox bitki məsləhət verə bilər. Amma biz bilməliyik ki, bitkilərin əksəriyyətin yaş həddi 18 müsbətdir, bəzilərinin 14 müsbətdir, əsas isə 12 müsbətdən olan var. Və uşağa verilirsə bu bitkilər ciddən, çox ciddi bir problemlər, bir fəsadlar verə bilər. İndiki anda deyil, uşaq böyüdükdən sonra verə bilər. Və mən adətən sürvəni bir misal gətirirəm ki, sürvə bildiyimiz uşaqlıqdan istifadə edirik, çaya da qatırıq, boğazımız da ağrıyanda, dişimiz da ağrıyanda qarqara deyilirik. Amma son araşdırmalarda görürük ki, sürvənin efir yağının tərkibində tuyon adlı bir birləşmə var və neurotoksindir. Nə deməkdir? Beyin hüceyrələri məhv eləyir. Ona görə 18 yaşlı, 18 yaşdan aşağı uşaqlara qəti istifadəsi qadağandır. Əslində, uşaqlarla bağlı sual verəcəm sizə, elə buradakı sualı da oxuyacam. Həkim-pediatr qonağımız idi, ona maraqlandırdıq ki, bu şüyüd suyu veririk uşağa köpü olanda. Həkim dedi ki, yəni şüyüd suyunun bir zərəri də yoxdur, yəni bir xeyri də yoxdur. Bu şüyüd suyunu uşağa sırf köp üçün verilməsi demədi, yəni yanlışdır, amma tam olaraq bunun bir müalicə metodu olduğunu da təsdiqləmədi və həmçinin körpələrlə bağlı yazılıb ki, ana südü əvəzi körpəyə keçi südünün verilməsini tövsiyə edirsinizmi? Ümumiyyətlə, uşağı bilirik ki, yəni inək südü vermək məsləhət deyil, keçi südü deyirlər ki, ana südünə yaxındır, onu vermək olar. Bir şüyüd suyu ilə bağlı, bir də keçi südü ilə bağlı fikrinizi almaq istəyirəm. Şüyüd suyu uşaqlara vermək olar, birinci ondan başlayaq. İkincisi, həqiqətən şüyüd suyunun hətta dərman şəkli var. Təsdiqlənmiş, elmi sübutu olunmuş bir dərman şəkli var. Şüyüd suyunun elə aromatik skivada, aromatik sular dediyimiz köp əleyhinə bir effekt göstərir, gözəl də nəticə verir. Amma baxır, uşağı biz onu nə üçün veririk? Xroniki uşağın bir xəstəliyi varsa, bu daim köpürsə, biz şüyüd suyu verib üstünü örtmək olmaz. Biz onu müalicə etməliyik. Bu durumda istifadə etmək olmaz. Amma yox, bir müddətlikdir, nəsə yiyib, narahatdırsa, bir müddətlik aradan qaldırmaq üçün şüyüd suyu istifadə edə bilərik. O ki, qaldı ana südünə. Ana südünün əvəzi yoxdur. Ola da bilməz. Çünki biz, hətta biz bilirik ki, Quranda belə Allah deyib ki, uşaqları 2 il yedizdirmək lazımdır, ana südü vermək lazımdır. Əgər bir neçə səbəblərə görə ana uşağa süd verə bilmirsə, biz məsləhət verərdik ki, digər bir qadın süd versin uşağa. Əgər o da yoxdursa, bəli, keçi südü ana südünə nisbətən bənzərdir və o qədər də bir ziyan, belə deyək, daşımır inək südü kimi və digər südlər kimi təhlükəli deyil. Ona görə keçi südü vermək olar az miqdarda, amma tam əməl etmək olmaz. Bu arada xatırlatmaq istəyirəm ki, Canlı Həkim Qəbulunun bugünkü qonağı Bioloji Təbabət Klinikasının həkimi, fitoterapevt Əli Zərbəliyevdir. Doktorun telefon nömrəsini sizə səsləndirəcəm. Yəni, mən təbii ki, bu müddət ərzində
o kadar geniş sahədir ki, doktor məşğul olduğu sahə, bütün sualları verə də bilmərəm. Yəni, sosial şəbəkəsində həddən artıq çox sual var. Telefon nömrəsi 050 055 070, yəni bu bütün operatorların bu nömrəsi doktordadır. 430 89 89. Düzdür? Bu bioloji tələbət klinikası. Bu bioloji tələbət klinikasının telefonudur. Yəni fitoterapevt, həkim fitoterapevt Əli Zərbəliyevi bu nömrədən axtara bilərsiniz. Doktor, davam edək. İnsanlar indi əziyyət çəkiblər, bir sual yazıblar. Onlardan verək, kimsə şey qalmasın. Demək, evdə kim yaralansa mən aloe götürüb suyunu sürtürəm. Özüm deyir bunu etmək, qızım deyir bunu etmək zərərdir. Aloe'nin zərəri var mı? Aloe çox gözəl, regenerasiya edici, bərpa edici, hüceyrələrin bölünməsini stimulasiya edici, antifungal, antivirusunu, antimikrob təsiri göstərir. Yəni, yaralara tam da yaraşan bir bitkidir, amma yaralara. Biz görürük ki, aloe'nı daxilə qəbul etdiyimiz zaman, bioloji aktiv qida əlavələrinin tərkibində də hətta olur onun ekstraktları və yaxud suyu və digər. Aloe'nı biz qəbul edəndə nə olur? Dediyim kimi, bütün hüceyrələrin bölünməsi artır. Yəni, bütün hüceyrələrin qidalanmasını artırır. Burada nə baş verə bilər? Daxilimizdə hansısa xırda bir kistə ola bilər? Bu, adətən qadınlar üçün çox aktualdır. Xırda polikistozlar, yumurtalıqlar. Ola bilər, qadının xəbəri yoxdur. İstifadə edir hər gün aloe'un suyun daxilə, indi fərqli səbəblərdən ola bilər. Bir neçə aya şiddətli böyümə görə bilərik. Hətta o qədər böyümə görə bilərik ki, belə deyək də, qoz boyda deyək bir şiş birdən-birə böyüyü, bir ovcun içi boyda bir şişə qədər gətirib çıxarda bilər. Daxilə qəbulunda çox ehtiyatlı və əgər əminsiniz ki, həqiqətən mənim heç bir yerimdə heç bir şişim və digər bir problemim yoxdur, mən istifadə edə bilərəm. Yox, amma xarici istifadə etdiyimiz zaman yaralara ən gözəl metodlardan biridir aloe'nin suyu. Yəni, bu aloe var masamızın üzərində, o aloe'dan biz necə istifadə etməliyik? Aloe ilk öncə 3 yaşdan az olmamalıdır. 3 yaşdan çox aloe'nin istifadə edirik. Aloe'nin ən böyük hissəsini, belə deyək, aşağıdan yuxarı, belə deyək, qopardırıq. Burada nə etmək lazımdır? Biz aloe'nin qopardıqdan sonra bir qabın içində qoymalıyıq, bir neçə saat gözlətməliyik. Niyə? Aloe'nin yarpağı ilə suyunun arasında çox nazik təbəqəli sarı bir şirə var. Bu sarı şirənin tərkibində bağırsaqlarımızı qıcıqlandıran və yaxud yaralarımızı qıcıqlandıran maddələr var. Biz aloe'nı ağza aşağı belə deyək, kəsilmiş tərəfi aşağıda saxlayandan bir neçə saat sonra görəcək ki, onun küllü bir miqdarda bir sarı şirə axıb. Biz o sarı şirəni yuyub təmizləyəndən sonra aloe'nı kəsib istifadə edə bilərik. Suyun normal sıxıb, yaramıza da istifadə edə bilərik, içə də bilərik. Və yaxud maska da edə bilərik. Mən də bir söz deyim, proqramdan qabaq doktorla bir balaca söhbət etmək imkanımız olmuşdu. Bizdə burada masanın üzərində cürbəcür otlar var idi. İndi təbii ki, bunlar yəni bir televiziya kanalında bu otları biz istifadə üçün burada saxlamırıq. Amma mən, məsələn, evə gedən kimi, evdə bəlkə bu 1 il, 2 il, 3 il qalmış bütün otların hamısını atacam, gedəcək. Niyə? Doktor deyir ki, bu quru otların da istifadə müddəti var və bu quru otları da çox saxlamaq olmaz. İstəyirəm, bununla bağlı bir açıqlama verəsiniz ki, bu quru otların evdə, yəni hamımızda çalfeydir, amaşqada yığıb qoymuşuq ora, birini dişə ağrıyanda geçsin, qarqara eləsin, boğazı üçün eləsin. Amma düşünmürük ki, bunların istifadə müddəti keçə bilər, çünki otdur düşünürük. Otları nə qədər saxlamaq olar və əgər köhnə otdursa, bunun nə kimi ziyanı ola bilər? İlk öncə onu deyək ki, bizim pasientlərə öz laboratoriyamızda hazırladığımız, verdiyimiz bitkilər ən keyfiyyətli, ən təzə və bu il yığılan bitkilərdən istifadə edirik. Keyfiyyətinə çox böyük nəzarət edirik. Bir, ondan başlayaq. İkinci, onu deyək ki, hər bir bitkinin xammalı özünün saxlama müddəti var. Misal üçün, köklər və qabıqlar. Bunların tərkibində suyun miqdarı az olduğuna görə, onları 3 il, 4 il, 5 ilə qədər hətta normativ dokumentlərdə, belə deyək, saxlamaq icazəsi var. Amma biz yenə də məsləhət görməzdik ki, 3 ildən artıq qalan kökləri istifadə edək. Bitkilər, yarpaqlar, gövdələr, onları biz 2-3 ilə qədər saxlaya bilirik, gülçiçəkləri isə 1 il, 2 il saxlaya bilirik. Deməli, burada nə baş verə bilər? Birincisi, əlbəttə ki, xammal pozulur. İçinə fərqli həşəratlar daxil ola bilər, o baxımdan pozula bilər. İkincisi isə
bitkilərin tərkibində olan bioloji aktiv maddələr məhv olur bir müddət sonra. Bu normal biokimyəvi proseslərdir əlbəttə ki. Üçüncüsü isə bitkilərin tam əksi, belə deyək, fermentasiya dediyimiz bir proses var. Biz bilirik ki, yaşıl çayla qara çayın fərqi odur ki, biri fermentasiya keçir, biri fermentasiya keçmir. Qara çay fermentə olunmuşdur, yaşıl fermentə olunmamışdır. Biz görürük ki, aralarında nə qədər böyük fərq var, düzdürmü? Amma kimyəvi tərkibinə baxsaq, görəcək ki, yaşıl çayın tərkibində kafeinin miqdarı 1.5%-dir, qara çayın tərkibində isə 1%-dir və yaxud 0.5%-dir. Kimyəvi tərkibləri dəyişə bilər. Əgər siz bitkini düzgün saxlamırsınızsa, adətən kuxnada saxlayırıq, əlbəttə ki, mətbəkdə saxlayırıq. Mətbəkdə şkafın içində isti vurur, rütubət artıqdır. Bu bitkilər isti və rütubətli havada fermentasiya keçəcək. Tərkibini dəyişdirəcək. İstifadə edəcəyiz, görəcəyiz, mən içdim, mən heç bir effekt göstərmək. Çünki o bitkinin tərkibi artıq düzgün deyil. Ona görə biz bitkiləri çalışmalıyıq ki, öncədən yığıb saxlasaq belə, mən məsləhət verərdim ki, bir il maksimum 2 ildən çox qalan bitkiləri ümumiyyə istifadə eləmək. Ən gözəl effekti görmək istəyiriksə, əgər bir çıxış variantımız yoxdursa, köhnədən qalan bitkilərdən məcburən istifadə edə bilərik. Amma biz öncədən bilirik ki, dozasını artırmalı olacaq, effekti o qədər də yaxşı olmayacaq, tərkibində olan maddələrin yarısına qədər pozulub artıq. Bu artıq həkimin belə deyək, biləcəyi bir şeydir. Amma rütubət və temperatur saxlama şəraitinə uyğun olunsa, bir il, iki il heç bir problem olmaz bitkilərin saxlamaqla. Doktor, mən indi sırf belə... Məni maraqlandıran bir sahəyə, yəni ginekologiyaya dair sual verəcəm sizə. Biz xəstələrə müəyyən dövrdə xanımlara hormon əvəzləyici terapiya yəni, tövsiyə edirik, sümükləri belə əriməsin deyə və s. Təbii ki, bəzi xanımlar hormondan istifadə etmək istəmir, o zaman fitoestrogenlər tövsiyə edirik. Bu fitoestrogenlərin də ömrü uzun olmur, yəni müəyyən bir neçə ay bu təsir edəcək xanıma, progesteron estrogen onda ifraz olacaq. Siz nəyə tövsiyə edirsiniz? Məsələn, fitoterapiya bu xanımların bu məsələlərdə köməklik göstərə bilərmi? Biz əlbəttə ki, elə pasientlərimiz olur, müalicə edirik. İlk öncə onu deyim ki, həkim-ginekoloq müşahidə etməlidir, mütləq şəkildə. Çünki çox təhlükəlidir. Ümumiyyətcə, hormonal müalicə, keçən dəfə bir şəkərli diabetdən danışdıq və dedik ki, hormonlarla bağlı olan müalicədə mütləq şəkildə digər bir həkim, o sahə üzrə spesialist müşahidə etməlidir. Bitkilərin hormonlara, əsasən də fitoestrogen dediyimiz təsirləri fərqli olur. Belə deyək, bildiyimiz bir bitki var, Svişenay Avramova deriva dediyimiz, Vitex Svişenay. Azərbaycan dilində biz buna bitkinin adı yadımdan çıxdı. Demək ki, bu Vitex Svişenay-ını biz istifadə edirik. Hansı zaman? Bu bitki əlbəttə ki, qadın hormonların əvəz etmir. Amma nə edir? Bu bitki hipofizə təsir göstərir. Və belə deyək, dolay yollarla həmən o qarmonların sintezin qadının bədənində artıra bilir. Bunu istifadə etdikdən sonra biz görürük ki, hətta menopauzaya yaxınlaşan qadını uzun bir müddət, əlbəttə bitki ara verməklə, hətta aylarla, bəzən illərlə də olur, baxır qadına, biz menopauzanın gəlməyini dayandırırıq. Yəni, o da hipofizə təsir edərək, olur bunu uzun müddət etməklə mümkün deyil. Kursu biz ediriksə, çox böyük aralar verməliyik, 15 gün və yaxud bir ay yenə ara veririk. Çox ağır məsələdir, ona görə də mütləq şəkildə. Yəni, biz görürük ki, fitoterapevtlər, belə deyək, profesional fitoterapiya ilə məşğul olmayan insanlar qadınlara hormonal, sırf ginekoloji problemlərini həll etmək üçün bitkilər məsləhət verir və mən, yəni, mən şəxsən o öhdəliyi üzərimə götürə bilmərəm ki, buradan bir bitkini deyim ki, gedin için bu ölçüdə bütün ginekoloji problemləriniz həll olacaq, çox təhlükəli bir şeydir. Nə məsləhət verə bilərik? Qaraqanıq. Qaraqanıq bitkisi duşitsa və yaxud hamımızın bildiyi, bəlkə də yediyi çox zaman oreganum vulgari. Oreganum pizzaların üzərində də tökülür, belə deyək, və çox, belə deyək, ədviyyat kimi rol oynayır. Bu oreganum qadınlar üçün çox gözəl təsir göstərir. Onun tərkibində az miqdarda fitoestrogenlər var. Onun effekti hipofizlə deyil, direkt, belə deyək, çevrilməklədir qarmonları. Ona görə biz deyərik ki, oreganumu narahat olmadan uzun müddət istifadə edə bilər qadınlar. Həmən bu qaraqınıq bitkisin, həm yeməklərə qataraq, həm dəmliyib içərək
Hətta biz belə bilirik ki, böyle yumurtalıqlarda olan kistaları da hətta bu bitkindən əritmək olur. Amma yenə deyirəm, hormonal müalicəni həkim fitoterapevt olmadan və həmən sahə üzrə peşəkar həkim olmadan, bu ikisinin bir yerdə olmadan müalicə etmək qəti qadağandır. Səhhətinizə çox böyük zərər verə bilərsiniz ki, biz bununla çox qarşılaşırıq. Əslində bu... Yəni bununla bağlı tövsiyəsini verdi həkim, elə bir... Ərküdə, çox üzr istəyirəm, ərküdə bitkisidir, Vitex vishyani bayaq dediyim, birini yadıma düşdü, ərküdə bitkisidir bayaq dediyimiz. Bitkisi. Başqa bir hansısa bitkini tövsiyə edə bilər misiniz ki, bu osteoporoza, osteoxondroza, artroza bir təsir göstərsin? Çünki insanlar, xüsusilə ağır çəkili insanlar, məsələn, qığırdaq yeyilməsindən çox böyük əziyyət çəkirlər, sümük əriməsindən çox böyük əziyyət çəkirlər. Bununla bağlı nəsə bir bitkisəl bir müalicə var mı? Əlbəttə ki, müalicə var. Hətta biz bu müalicədə ilk öncə bunu təsdiqləyirik densiometriya ilə. Densiometriya testi olandan sonra əlimizdə biz endokrinoloqu qatırıq bu işə. Endokrinoloq həmən o analizləri kontrol edir. Biz pasientlərə nə veririk? Pasientlərin osteoporozu varsa, belə deyək, kalsiumun orqanizmdən yılmasının ilk səbəbi silisiumdur. Silisium olmazsa, kalsium orqanizmimizdə qala bilmir. Və biz nə qədər də kalsium çox qəbul etsək, silisiumumuz o yenə də yulub gedəcək. Ona görə biz qatır quyruğu, Equisetum arvensis dediyimiz, eləcə xvoş plivoy üstündə, bu bitkini, biz qatır quyruğu bitkisin dəmləyərək pasientlərə verə bilirik. Və dəmləmə şəklində. Niyə bunu vurguluyuram? Çünki bitkinin tərkibində o qədər silisium var ki, şüşəyə bənzəyir. Şüşənin də tərkibi silisium oksiddir bildiyimiz kimi. Bitki kəndlərdə, belə deyək, süngər əvəzi qabları yub təmizləmək üçün istifadə olur. Belə çox qaşıyıcı bir effekti var. O qədər tərkibində silisium var. Həqiqətən qranda da sınıq şüşə səsi gəlir o bitkidən. Və onun tozun qəti şəkildə daxilə qəbul eləmək olmaz. Mədə bağırsaqda mikro, belə deyək, zədələr verə bilər. Amma dəmləmə şəklində silisiumun turşuları və duzları suya keçir, biz o suyu içirik. Biz görürük ki, bir neçə aydan sonra müalicə etdikdən sonra çox gözəl nəticə alırıq. Densiometriyadan da analiz əlbəttə edirik və xəstənin qığırdaqları da normal düşür. Əlbəttə paralel pasientə kolagen də veririk, vitaminlər də veririk, mineral, yəni inteqrativ təbabətin bütün metodlarından istifadə edirik, çox gözəl müalicə edirik. Doktor, diqqət etmişəm, ümumiyyətlə, saçlara qulluqda hansı bitkilər siz tövsiyə edirsiniz? Çünki bu da yəni bir çox təbii ki, birbaşa saç tökülməsi də genetik ola bilər, amma bir çox hallarda müəyyən xəstəliklərdən asılıdır, həyat tərzindən asılıdır və yəni alopisiya da olur da. Bununla bağlı hansı bir tövsiyələriniz var mı? Bir nömrəli bitki saçın tökülməsinin önün alan gicitgandır. Gicitgan, urtika dioica, krapiva. Gicitgan dəmləməsi saça belə deyək tamamilə yuyulub çimdikdən sonra ən sonda saçımıza tökürük. Nə edir? Saçları qurudur. Bunu öncədən deyək. Amma saçın tökülməsinin önünü alır. Saçların yeni saçların əmələ gəlməsini stimulyasiya verir və belə deyək həmən alopesiyanı arxaya çəkə bilir. Amma bu yerli və bir müddətlik bir müalicədir. Biz alopesiyanın səbəbini öyrənməliyik. Səbəbini öyrənmədən tam bir müalicə edə bilməyəcək. Bir kurs pasient bunu edəcək, gicitgan dəmləməsini saçını yuyacaq, saçları çox gözəlləşəcək, özünün yerinə gələcək, çoxalacaq, dayandıran kimi yenə töküləcək. Ona görə tamamilə biz onun səbəbini bilməliyik. Gicitgan, bir də ki, gicitgana belə deyək, 60-ın 40%-ə qədər. 60% gicitgan, 40% at bıtrağının kökü. Korin lapuxa, lapux başoy. Biz bu bitkilərin qatışdırıb dəmləməsini istifadə edəndə çox gözəl nəticə görürük saçda və bu təhlükəli olmadığı üçün hətta ölçülərini də deyə bilərəm ki, yarım litr belə deyək, yarım litr suda 2 xorək qaşığı gicitganın və at bıtrağının kökünün qarışığın biz yaxşıca qaynatmalıyıq. Bir 20 dəqiqə qaynatdıqdan sonra bu qarışım süzülür, ilıq olduqda isə saçlarımız yuyulur. İlk dəfədən siz görəcəksiniz ki, daradığında artıq saçlarım tökülmür. Amma yenə deyirəm, səbəbin bilmədən alopesiyanı tam olaraq müalicə etmək mümkün deyil.
Bir de insanlar bəzən saç üçün sirkədən istifadə edir. Sirkə də çox gözəl effekt göstərir, amma sirkə saç dibinə deyil, saçın özünə belə deyək, keyfiyyətini artırır. Eynən də rozmarin yağı çox zaman soruşurlar. Rozmarin yağı sırf saçlara təsir edir, saçın özünə, kökünə deyil. Biz tökülmənin qarşısını alması üçün və stimulasiya etmək üçün artıq olan saçlara təsir etməli deyilir, biz kökə təsir etməliyik. Ona görə biz elə bitkiləri seçirik. Gənə gerçək yağı ilə bağlıdır, istəyəcəm sizin fikrinizi alın. Eyni effekt, gənə gerçək yağı dərimizi qıcıqlandırır. Qıcıqlandırdığına görə də, belə deyək, orada qan dövranı artır. Qan dövranı artırsa, köklər, bitkilərin folikulları yaxşı qidalanır, saç uzanır. Belə sadəcə qıcıqlandırıcı bir effekt. Belə bir sual var. Özümə o qədər maraqlıdır ki, özümə aid sualları verdim. Yəni, tamaşaçıları unutmuşam burada. Deyirlər, mağazada satılan şirniyyatlarda palma yağı var. Bu zərərlidirmi? Bu palma yağı, halbuki bəlkə də palmadan da daha zərərli yağlar vardır. Amma bu palma yağı bizim beynimizə həkk olub və biz hər yerdə belə bir təxribat kimi palma yağı aktarırıq. Çox böyük temadır. Mən çalışacağım, çox qısa bunu anladım. Demək, əsl palma yadrovaya masla dediyimiz palmanın toxum yağı çox baxalıdır, aşırı baxalıdır. Hətta o qədər baxalıdır ki, 1 litri 100 eurodan artıqdır. Bu, ən keyfiyyətli hissəsidir palmanın. Digər palmanın, belə deyək, palmadan alınan yağların ölçüləri var, yağların növləri var. Ən aşağı keyfiyyətli yağları zavodlarda dəmirləri və belə deyək də, aparatları smaska əvəzi istifadə edirik. Yağlamaq üçün biz onları istifadə edirik və yaxud sabınların tərkibində istifadə edirik. Amma bəzi, belə deyək, istehsalçılar pis keyfiyyətli palma yağın alıb qidalara qatmaq olar. Burada artıq söhbət nədən gedir? Keyfiyyətdən gedir. Əgər siz çox keyfiyyətli bir şirniyyat alırsınız, keyfiyyətli bir belə deyək, nəsə alırsınızsa, tərkibində palma yağı yenə görsənirsə, bilin ki, ən azından qida üçün nəzərdə tutulan palma yağının növündən istifadə olunur və çox yuman ki, az miqdarda istifadə olunur. Yox, əgər siz çox ucuz bir belə deyək, şirniyyat alırsınızsa, nə gözləyirsiniz, belə deyək? Aydın da çox təşəkkür edirəm. Burada mən qulağıma deyirlər ki, bitirməliyik. Halbuki mənim hələ o qədər sualım var. Ümid edirəm ki, növbəti dəfə yenidən görüşəcəyik və tamaşaçılarımıza da çox o qədər geniş bir mövzudur ki. Çox təşəkkür edirəm. Bugünkü həkimimiz Bioloji Təbabət Klinikasının həkim fitoterapevti Dr. Əli Zərbəliyev idi. Sabah yenidən canlı həkim qəbulunda elan verəcək hansı həkim olacaq. Ona da suallarınızı ünvanlayacaqsınız. Hələlik isə sağ olun, sabahdək.